Değiller ki güya tarda gemcinlik, ağırlık, acılık çoktu. Öyle de öyle. Bilirsiniz, bizim dedim tarımız bunun özünde mevruluk da var. Mesela için demek olmaz ki öyle burada gemcinlik var. Bu gemcinlik değil. Мне часто задают вопрос. Bana tez-tez sual verirler. Niye göre şərqin zəngin milli musiqi alətlərindən bizim orkestrdə tara daha tez-tez rast gəlirik? Bunu bir tərəfli izah etmək çətindir. Mənim aləmimdə bu və ya digər adama olan məhəbbəti izah etmək çətin olduğu kimi, musiqi alətlərinin hər hansı birinə olan istəyi də izah etmək müşkül məsələdir. Birinə skripka, digərinə balalayka, o birinə tar xoş gəlir. Tar mənim üçün ona görə qiymətlidir ki, bizim bütün xalq milli alətlərimizin xüsusiyyətlərini, səslənmələrini özündə birləşdirir. То есть то, что является основой русского народного оркестра, инструменты которого, в конце концов, в глубокой древности тоже пришли с востока. Академик Дövlət Rus Xalq Çalğı Alətləri Orkestrinin bədii rəhbəri və baş dirijoru, SSR xalq artisti Nikolay Nekrasov. 11 лет тому назад в нашем оркестре появился замечательный музыкант, исполнитель Натария Рамис Кулиев. Ныне народный артист Азербайджанской республики. Bizim orkestrdə 11 il bundan əvvəl gözəl musiqiçi, tar ifaçısı, Respublikanın xalq artisti Ramiz Quliyev peyda oldu. Demək lazımdır ki, orkestrin ifaçı heyəti mürəkkəb bir mexanizmdir. Müğənni ağzını açan kimi, artıq onlar əllərində tutduqları alətlərin necə qiymətli olmasını sanki yenidən dərk edirlər. Belə vəziyyət tar üçün xüsusilə səciyyəlidir. Musiqiçilər elə həmin andaca solistin yaradıcılıq imkanlarını müəyyənləşdirirlər. Və beləliklə, orkestrin bütün musiqiçiləri Ramiz Quliyevi hamılıqla, açıq ürəklə, geniş qəlblə özlərinin yaradıcılıq cəmiyyətlərinə qəbul etdilər. Bilirsiniz, adamı daha çox heyrətləndirən onun aləti virtuozcasına idarə eləməsi, texnikasının mükəmməlliyidir. Muğam ifa eləyəsən və hamını heyranlıqla səni dinləməyə məcbur eləsən, bu ifaçıdan böyük improvizasiya məharəti tələb edir. Düz 11 ildir ki, bizi bu musiqiçi ilə xeyrxah yaradıcılıq dostluğu bağlıdır. Нас с этим музыкантом связывает добрая творческая дружба. Şərqin gözəl, mən deyərdim ki, əvəzsiz aləti olan tar, onun imkanları çox ədsizdir. Muğamlarımız, klasik muğamlarımızın gözəl təfsirçisi olan bu alətimiz, həqiqətən, deməli, klasik Avropa bəstəkarlarının da, bax, ümumiyyətlə, Rus, Sovet, xarici ölkə bəstəkarlarının əsərlərini də gözəl özündə səsləndirməyə qadir olan bir alətdir. Bilirsiniz, bunun, bu alətin tarın, yəni texniki, bədii imkanları çox yüksəkdir. Burada xırdalıqlar, burada hədsiz, incə xırda ştrixlər eləməyə imkanlar var. Biz Ramiz Bey'le 1976 yılında Yarımca Festivali'nde tanıştık.
Tabii burada tekrar ben öbür gelişimde de şimdi gelişimizle karşılaştık. Eksik olmasınlar. Çok değerli, çok kıymetli bir sanatçı arkadaşımız. Her gece de bana sahnede eşlik ediyor tarıyla. Türk mühendisi Müşerref Akay. Çok kıymetli bir saz sanatçısı arkadaşımız katılacak. Bu Azerbaycan'ın halk sanatçısı. Evet, Ramiz Bey'i hep birlikte alkışlıyoruz. Tarayla birlikte. Sənətşünaslıq elmləri doktoru musiqişünas İzali Zemsovski. Для меня самое главное в азербайджанской музыке это сочетание виртуозности, профессионального высокого начала и заразительности. Это одна из тех музыкальных культур, которые Bu virtuozluq yüksək peşəkar başlanğıc və sirayət edici məftunluğun qaynağıdır. Bu respublikada geniş yayılan, heç kimi rahat buraxmayan musiqi mədəniyyətlərindən biridir. İlk dəfə Ramizi dinləyəndə qəlbimdən belə bir his keçdi. O, Azərbaycan musiqi mədəniyyətinin simvoludur. O, özündə virtuozluq və ifadəlilik kimi iki böyük mənanı birləşdirir. Tamaşaçını özünə ram etmək, onları musiqinin cazibədar dünyasına çəkmək bacarığı Ramizin mənə tanış olan bütün yaradcılıq mərhələlərində özünü göstərib. Sovet musiqisinin belə böyük beynəlxalq festivalında ilk iştirakında bu daha parlaq oldu. Hələ görüşdən əvvəl mənə deyirdilər ki, bu konsertdə Amerikalılar buterbrot yeməklə məşğul olacaqlar. Ancaq bilirsiniz, Azərbaycanlılar, xüsusilə də Ramiz çıxış eləyəndə, Amerikalılar buterbrotlarını tamamilə yaddan çıxarmışdılar və yerlərindən tərpənmirdilər. Çünki onlar mənim dediyim mənada tar musiqisi aləminə qapılmışdılar. Ramiz Azərbaycan musiqisini Amerikalılara çox yaxınlaşdırdı. Вот в том смысле заражены, о котором говорил
Сейчас я. Ну, я отношусь к тем людям, которые очень любят азербайджанскую музыку. И любят ее так, что мне даже кажется, что в каком-то рождении, наверное, раньше я был азербайджанец. Вы знаете, надо мной даже моя жена смеется, когда звучит по радио азербайджанская музыка, говорит, иди, твои азербайджанцы играют. Вы знаете, что-то есть удивительное, что независимо от твоего национального происхождения действует в азербайджанской музыке так, как будто это твое. И вот Рамис ухитряется, я никогда не забуду, как он приблизил азербайджанскую музыку к американцам, вкрапливая совершенно удивительные интонационные новообразования, очень смело, это настоящий импровизатор, понимаете, он не просто профессионал, который что-то выучил, а виртуозно умеет играть. Когда я говорил, что главное вот в азербайджанской музыке ее заразительность, ее агрессивность, я вкладывал в то, что музыкант всегда должен чувствовать публику. Он должен чувствовать публику так, что публика уже в его руках. То есть в его руках... Musiqidə yeni çalar təkcə peşəkarlıqdan doğmuş. Azərbaycan musiqisində ən əsas keyfiyyət onun sirayət etməsidir. Bu o deməkdir ki, ifaçı tamaşaçı ovqatını həmişə hiss eləməlidir. Tar onun əlində heyrətamiz bir aləmə çevrilir. Bilirsiniz, hətta arvadım da kinayə ilə mənə gülür. Radio ilə Azərbaycan musiqisi veriləndə deyir ki, gəl, sənin Azərbaycan musiqin çalınır. Bəlkə də bu bir qədər gülməlidir, ancaq həqiqətdir. Ramizin çıxışlarını lentə yazanda alqış sədalarını da lentə aldım. Və bir dəfə düz 5 dəqiqə kasetdə Amerikalıların sürətli, heç bir təsəvvürə sığışmayan alqışlarını yazdım. Mən bu adamları görmüşəm, onların arasında olmuşam. Konsertlərimdən birində bu mənim sənətimdə ömür sənət yoldaşım yəni musiqi həyatımda, sənət həyatımda olan əvəz olunmaz alətim konsertlərimin birində görüşdə iki bölündü belə çaldığım bir yerdə təsəvvür eləyin ki mən elə bildim ki yatmışam məni yuxudan kimsə möhkəm diksinərək durdurdu, diksindim. Və belə baxdım, dedim Allah Allah, bu yuxudur, yoxsa bir gerçəkdir, nədir? Belə çöndüm bir an, bu bir əlimdə qaldı, bu bir əlimdə belə tutdum. Orada zalda əyləşənlər hamısı ayağa qalxdı. Mən onların üzünə baxıb özümə bir növ təsəlli tapdım. Mən bu anı istəmirəm bir də deyəm. Və deyəndə yenə elə bilirəm ki, bu tar bir də təzdən qırılacaq. Və o vaxtı belə əlimdə olan kimi tez saata baxdım ki, görüm bu saat hansı dəqiqədə bu hadisə baş verdi mənim həyatımda. Vəziyyəti təsəvvür edirsinizmi? Sonra Amerikalılar deyirdilər ki, sizin artist bizi heyran qoydu. Biz belə şeylər görməmişdik. Konsertlərimizə bir daha tamaşa etmək üçün onlar öz hesablarına bizlə şəhər və şəhər gəzirdilər. Bağışlayın məni, Amerika kimi bir yerdə bu böyük xərc tələbidir. İzvinite, это не пригород. Это совсем другой город. Это надо даже заплатить деньги. Не говорю о ничего другого. Буквально несколько дней назад я имел... Мен bir neçə gün universitet professoru ilə ünsiyyətdə oldum. O, Azərbaycan qrupu ilə, Ramiz ilə birlikdə çıxış edir, ingilis dilində bu çıxışların şərhini verir, Azərbaycan musiqisinin özünə məxsusluğundan danışırdı. Muğam ifaçılığının mükəmməlliyi barədə söhbətləri xatırlamaq məndə xoş duyğular yaradır. Вот имя Рамиза всплыло опять, всплыло как символ вот совершенства мугамного исполнительства. Musiqiçinin ömrü konsertlərdə, qastrollarda keçir. Məndən soruşsalar ki, konsertlərdən, qastrollardan ən çox yadında qalanı hansıdır? Nə fikirləşmədən deyərəm Yaponiyadakı.
bir fikirləşin. Bütün şərq ölkələrinin məşhur musiqiçilərinin iştirakı ilə ansambl yaradıldı. Və həmin ansambl bir musiqini səsləndirildi. Bu musiqi elə bil bütün şərqi birləşdirir və şərqin sənət qüdrətini nümayiş etdirir. Musiqinin hikməti sanki uzaq-uzaq ölkələrin xalqlarını qovuşdururdu. Bax, bu an mənə elə gəlirdi ki, köksümdə dillənən dünya xalqlarının musiqisinə qovuşub bir notda səslənən bu tar Azərbaycanın səsidir. Ölkələr, gəzdiyim yerlər nə qədər maraqlı, baxımlı olsa da heç 3-4 gün keçməmiş başlayıram Azərbaycan üçün darıxmağa. Doğrudan da o ölkələrin çoxunda rahat yaşayıb işləmək üçün hər şey var. Hara baxırsan elə bil xəzinədir. Amma yenə qəriblik hissi əl çəkmirsən. Bizim də xəzinəmiz bu doğma torpaq. Dostumuz, tanışımız, qohum əqrəbamızdır. Mənə elə gəlir ki, tar olmasaydı, bu daş salnamələr olmazdı. Bu abidələr olmasaydı, tar olmazdı. Yeni bir əsər üzərində işləyəndə tariximi sopmuş bu dar küçələri gəzirəm. Söhbətlərdən evlə çıxır ki, yarısını başa düşmürsən. Anıda olursan xırdalıqlara, elə olur ki, sənlə piyanist arasında düz gəlmirsən. O qədər xırdalıq eləyirsən ki, merzimətik xırdalıqlara varırsan, qalırsan dala. Ondan başqa, burada dinamik işarələr var, crescendo, diminuendo, bunlara rəayət eləmək lazım. Sənətin gözəlliyi odur ki, orada xırdalıqlar var, onların qədərində eləyəsən. Bəzəyin o vaxt gözəlliyi olur ki, onu bəzək qədər saxlayasan. Artıq o bəzəkdən artıq eləyəndə olur ala bəzək. Aydındır. Aydın. Bu bəyəfki dediklərimə diqqət yetirmək lazım. Sonra siz çalışın ki, eşidin. Yaxşı. Şimdi qabağa da şükür. Bizə götürürüz. Klasik əsərlərin, bəstəkar əsərlərinin, məsələn bu... Deyim ki, tar bax, Bach'ın diliyle de danışır, Çaykovski'nin diliyle de, Glinka'nın diliyle de, Üzeyir Bey'in diliyle de danışır. Lazımdır ki bunu öz imkanına göre, özüne
layık dinlendirmeye bacarız. Eseri bulasan bestekar elə bilsin ki tar üçün yazılır. Skripka üçün yazılan bir eseri tarda dinleyen bestekar desin elə mən bunu tar üçün yazmışım. Azərbaycan SSR xalq artisti Fərhad Bədəlbəyli. Hər bir istedad necə qudrətli olursa olsun, əsrlərdən gələn milli mədəni ənənələri özündə yaşatmalıdır. Bu baxımdan Ramizin sənəti örnək ola bilər. Ramiz də biz Leninqradda, Moskvada, Bakıda, xarici ölkələrdə, bir yerdə konsertlərdə çox iştirak eləmişik. Ramiz böyük sənətkardır. Həm də deyim, bəzi olur ki, istedad, tarixdə belə misallar çoxdur. İstedadlı bəstəkar ya istedadlı dirijor, insan kimi istedadlıq onda çatışmır. Ramiz o mənada çox istedadlı insandır. Yaxşı dost və əsas doğrudan böyük musikçidir. İllər elə sürətlə gəlib gedir ki, heyrətə gəlirsən. Bəzən mənə elə gəlir ki, özüm elə dünən Ağdamın bu küçələri ilə keçərək musiqi məktəbinə gedirdim. Bu məktəbdə tarı, mizrabı tutmağı öyrənirdim. İlahi, nə tez keçirirlər. Həməşə alətin köylənməsinə, tarın köylənməsinə fikir verin. Çünki çalmaq, ifa eləmək köylənməkdən başlayır, ha. Əgər yaxşı köy varsa, yaxşı da ipa olacaq, düzdürmü? İndi başlayaq, biraz da ürəkli çalın. Mahının adına uyğun gələk çalığı görsün. Səhər mahnısı, bə, elədir? Ay, sağ ol. Yaxşı, buyurun görək. İkinci, üçüncü tarlar sarı simdə çalırsa, elə mi? Ay, sağ ol, bu da çox yaxşıdır. Çünki ağ simlə sarı simin, deməli, ahəngdə uzlaşması var burada. İndi elə eləmək lazımdır ki, sarı simlər eşitilsin. Sarı sim biraz körək simdə axı. Elədir. Bu üçüncü, dördüncü səslər biraz aydın eşitilmir. Ona görə birinci, ikinci tarlar imkan yaratmalıdır ki, üçüncü, dördüncü tarların səsi eşitilsin və siz həmin o sarı simlərin səsini dinləyəcə çalın. Aydındır. Buyurun bir daha, ürəkli yaxşıdır, ürəklə.
İnsan gerek torpaqdan ayrılmaz. Torpaqdan ayrılanda yalnız mədəniyyətimizdən deyil, kökümüzdən, tariximizdən, özümüzdən uzaq düşürük. Əlim tara yatmayanda ata yurduma gəlirəm. Ürəyimdə yığılıb qalan bütün ağırlara, niskillərə məlhəm olur ata ocağa. Şair yaxşı deyir, daddımsa aləmin hər nimətini, dilbər göşələrdə ötdüsə ömrüm, dünyanın ən böyük səadətini bu boylu çinarın altında gördüm.